Değerli Aztürk TV izleyicileri, en son haberlerden ile en birinci haberdar olmak istiyorsanız, kanalımızı izlemeyi, abone olmayı ve paylaşmayı unutmayın. Özünü video blogger kimi təqdim edən Ata Abdullayev Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanılıb. Demokrat Az'ın əldə etdiyi məlumata görə Ata Abdullayev məmurları şantaj edərək külli miqdarda pulu tələb edirmiş. O çox sayılı şikayetlere əsasında iş başında tutulub. Sabah isə Ata Abdullayevin məhkəməsi keçiriləcək.